Qlaukoma nədir? Görməyə zədələyici təsiri necə baş verir? Kimlərdə qlaukomanın inkişaf riski daha yüksəkdir? Bu xəstəliyin səbəbləri, əlamətləri və müalicəsi barədə Ege Hospitalın oftalmoloqu uzman doktor Ülkər Feyzullayeva danışacaq. Tamamilə kəsməmək və ya sonradan əlavə damcı yazmaq məcburiyyətimiz yarana bilir. Amma bunu bilməlidir xəstələr ki, uşaqlarda damcı ilə müalicə imkansızdır, mütləq 100% cərrahiyyə olacaqdır. Hər vaxtınız xeyir. Bugün səhhətimizdən danışırıq. Veliş Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız Ege Hospitalın uzman oftalmoloqu Ülkər xanım Feyzullayevadır. Doktor, xoş gördük. Necəsiz? Çox sağ olun, yaxşı. Bugün qlaukoma xəstəliyindən danışırıq. Vacib olan xəstəliklərdən biridir və belə desək, narahat olunan xəstəliklərdən biridir. Ümumiyyətlə, qlaukoma xəstəliyi nədir? Buradan başlayaq. Qlaukoma xəstəliyi, ümumiyyətlə qlaukoma terminini bizim xəstələrin çoxu bilmirlər. Biz qlaukoma deyəndə tam olaraq nə olduğunu anlamırlar, amma daha çox el arasında bunu qara su xəstəliyi olaraq bilirlər. Qara su xaricində də bir çox xəstə bizə gəldiyində, doktor, məndə göz təzyiqi varmı? Bu şəkildə sualı yönləndirirlər. Və həqiqətən, bir çox qlaukomanın növündə göz təzyiqi yüksək olur. Amma bu xəstənin əsas mahiyyəti tək göz təzyiqi yüksəkliyi deyil. Hətta yəni, xəstəliyin tarifinə baxsaq, bu xəstəlik göz sinirinin progressiv şəkildə apoptozu, yəni ölümünə getdiyi bir xəstəlikdir. Burada nə baş verir? Ya göz təzyiqi yüksək olur həqiqətən bir çox xəstədə və ya göz siniri ətrafında qan dövranı pozulmuş olur və buradakı gözü beynə bağlayan göz siniri, ki bu yeganə yoldur ki, gözdən məlumatı beynə doğru ötürür, bu sinirin yavaş-yavaş sinir lifləri ölməyə başlayır və zamanla o dərəcəyə çata bilir ki, yəni hər hansı bir hücrə orada qalmır və xəstə artıq işığı belə hiss edə bilmir. Amma yəni buna təsir edən yəni faktor tək göz təzyiqinin yüksəkliyi deyil. Yəni məsələn bizim bəzi xəstələrimiz var ki, xüsusən miqrenli xəstələrdir və ya xüsusi bir əllərdə göyərmə olan Raynaud sindromu var, revmatoloji xəstəlik. Bu xəstələrdə də qan dövranı bozulduğu üçün göz təzyiqi çox normal ola bilir, amma zamanla bu göz sinirindəki dəyişikliklər baş verə bilir və xəstədə qlaukoma inkişaf eləyir. Təbii ki, xəstələr bir də bu xəstəliyin dediyimizdə daha çox körluqla nəticələnən bir xəstəlik kimi bilirlər ki, yəni heç bir şey ola bilmir. Artıq qlaukoma diaqnozu qoyuldu, bizim görmələrimiz azalacaq və zamanla kör qalacaq. Bu elə deyil, yəni əgər vaxtında xəstə müraciət eləsə, vaxtında müalicələri başlasaq, xəstələrimizin yəni körluqla nəticələnməyəcəyindən əmin ola bilərlər və bununla bağlı çox panikaya qapılmamalıdırlar bu diaqnozu eşitdiklərində. Doktor, ümumiyyətlə, bir xəstəliyə zamanında müdaxilə edəndə təbii ki, müsbət nəticə almaq olur. Bu xəstəlikdə hansı simptomlarla özünü büruzə verir? Xəstələrimiz əslində, yəni əfsuslar olsun ki, qlaukomanın bir çox növündə heç bir simptomları olmur. Aha. Yəni bunu ancaq biz adi göz müayinələrində profilaktik olaraq müayinə apardığımızda biz bunu aşkar edə bilirik. Yəni bu erkən mərhələlərə aiddir ki, biz bu xəstəliyi vaxtında aşkarlayıb, əgər bu mərhələdə müalicəyə başlasaq, xəstəmizin proqnozu çox daha yaxşı olacaqdır. Amma əgər ki bu ileri mərhələyə gedmiş bir xəstəlikdirsə, xəstələrimizin göz təzyiqi çox yüksələ bilir və xəstədə ağrı yarada bilir. Yəni əslində simptomlar da daha çox qlaukomanın növünə bağlı olacaq. Bəzi qlaukomalar, yəni ilk növü ən çox gördüyümüz açıq bucaqlı qlaukomadır ki, burada xəstələrimizin yəni ən çox səssiz olan növü budur. Zamanla təzyiq çox yüksəlsə ağrı ola bilər. Buynuzlu qışa bulanıqlaşır, xəstəyə bulanıq görməyə başlaya bilər. Bəzən yəni çox
yəni spesifik bir simptom deyil, çünki başqa xəstəliklərdə ola bilər, amma belə narıncı, sarı, halo şəklində işıqlar, parlaqlıqlar elə hiss edə bilirlər. Bir də kontrast hissi dediyimiz, xəstəmizin yəni rəngləri daha soluq görmək kimi şikayəti başlaya bilər. Ən önəmli, glaukoma artdıqca görmə sahəsi daralmağa başlayır və xəstə kənardakı maneələri görməyə bilər. Əgər bu çox daha belə deyək, ağır formalı glaukomadırsa, xəstənin sadəcə mərkəzi görməsi qalır və o xəstə 100% belə görsə, kənarları görə bilmir və ya bulanıq görür və bu kimi şikayətləri hiss eləyə bilər. Digər formamız bu bucaq qapanması glaukomasıdır. Bu xəstələr bizə əslində müraciət etməmə şansları yoxdur. Çünki kriz şəklində bizə gəlirlər. Bir anda xəstənin göz təzyiqi, bucaq qapandığı an göz təzyiqi ani şəkildə yüksəlir. Xəstənin çox şiddətli ağrısı, gözündə qızarıqlıq, görməsində azalma olur və xəstələr bizə müraciət edirlər. Çünki yəni adi ağrı kəsicilərlə belə bu ağrı keçmir. Yəni bizim müdaxiləmiz olmasa o xəstənin şikayətləri geriləməyəcək. Ona görə bu xəstələr bizə əslində həmən müraciət edirlər. Etməsələr, yəni çox dözümlü xəstədir, bəzən olur, yenə də bizim millət dözümlüdür, biraz gözləyirlər, gözləyirlər. Amma belə bir şey olsa, o xəstədə təzyiq çox yüksək olduğu üçün və ani başladığı üçün çox qısa müddətdə göz sinirində atrofiya, fəsadlar inkişaf eləyə bilər. Yenə də, yəni yaxşı ki, bu xəstəlikdə yəni ən azından ağrı olur və xəstələri bizə müraciət etməyə məcbur edir. Uşaqlara gəldiyimizdə isə uşaqlarda adətən göz anadan gəldiklərində məsələn buynuzlu qışada, yəni bunu daha çox pediatrlar müayinə edirlər. Buynuzlu qışanın məsələn bulanıq olduğunu görürlər. Bəzən normal doğuş zamanında ağır keçirsə doğuş, bu bulanıqlıq ilk günlərdə ola bilər. Amma zamanla keçir. Əgər keçmirsə, burada göz təzyiqindən şübhələnmək lazımdır. Bir göz həkimi mütləq görməlidir o uşağı. Daha deyək ki, ayları uşağın artdıqca bu göz boyunda fərq şəklində özünü göstərə bilər. Məsələn, göz biz ona buftalmos, öküz gözü kimi deyirik, daha böyük forma alır. İki göz böyük olduğunda bəzən bu belə deyək, ailədə baxırıq, ha iri gözlüdür, valideynləri də o şəkildədir. Yəni hər gözündə böyüklük, çünki belə biz kənardakı insanlar artıq uşaqda göz təzyiqi var deyə düşünürlər, amma elə deyil. Yəni mütləq təbii ki, bu uşaq müayinədən keçməlidir, amma hər gözün biraz iri olması direkt glaukoma diaqnozu deyildir. Biz bu uşağı dəyərləndirməliyik. Və uşaqlarda nəyə fikir verməlidir valideynlər? Uşaq gözünü qısıb, çox yəni şiddətli şəkildə qısmağa çalışır, işıqdan çox narahat olur və gözü sulanırsa, burada glaukoma olma ehtimalı var. Yəni bu şikayətlər konyuktivit, allergik konyuktivitdə də ola bilər, deyək ki, göz kanalı tutulduğunda da ola bilər. Amma bizə bu şikayətlə müraciət edən hər bir uşaqda biz glaukoma olmadığından əmin olmalıyıq. Yəni, çünki belə düşünsək, adi bir allergik konyuktivit deyil, amma ağır bir glaukomadır bu uşaqda. Yəni, belə göz sulanmasıdır, heç nə olmaz, düşünməməlidirlər. Burada, yəni, məsələn, altından glaukoma xəstəliyi bu uşaqda çıxa bilər. Doktor, bu xəstəlikdə diaqnoz necə aparılır? Və hansı müddət lazımdır bunun üçün? Diaqnozu biz, yəni dediyim kimi, ilk xəstələrdə simptom olmur. Xəstə bizə deyək ki, normal müayinəyə gəlibdir. Artıq bütün göz poliklinikalarında hər qapıdan girən xəstəyə göz təzyiqi ölçülür. Yəni bunu biz rutin şəkildə hər kəsə edirik və əgər ki, biz orada göz təzyiqində yüksəklik görürüksək, mütləq bundan şübhələnirik ki, xəstədə glaukoma ola bilər. Və ya xəstədən mütləq anamnezini də soruşuruq. Anamnez deyirsə, yəni ailələrində glaukoma varmı, yoxmu? Burada genetik faktor çox önəmlidir. Əgər atasında, anasında və ya bacı qardaşlarında glaukoma varsa, bu insanda da glaukomanın görülmə ehtimalı çox yüksəkdir. Və biz artıq bu göz təzyiqinin daha şiddətli şəkildə şübhələnirik ki, glaukoma ola bilər. Əlavə olaraq, təbii ki, biz bütün göz müayinələrimizdə göz sinirini dəyərləndiririk və göz sinirinin quruluşuna görə biz baxdığımızda, yəni əgər bu, belə deyək, daha iləri mərhələdəki glaukomadırsa, biz çox dəqiq bunun glaukoma olduğunu deyə bilirik. Amma biz diaqnozumuzdan əmin olsaq belə,
Xəstədən mütləq əlavə müayinələr istəyirik. Bu, görmə sahəsidir və OCT-dəki RNFL çəkimidir, göz siniri təbəqələrini dəyərləndirən qalınlığını ölçən. Mütləq xəstə ilk bizə qlaukoma diaqnozunu biz qoyduğumuzda və ya qlaukomadan şübhələndiyimizdə bunları edirik. Görmə sahəsi bizə xəstənin funksional görməsini göstərir, yəni görmə sahəsinin necə olduğunu göstərir. Orada defekt varsa, göz sinirinin ölçümündə də, o hissədə də incəlik varsa, biz artıq dəqiq bu xəstədə qlaukomadır deyirik. Əlavə olaraq da xəstələrdə biz buynuzlu qışanın qalınlığını ölçürük. Çünki göz təzyiqinin bəzən, yəni xəstələr çünki rəqəmləri çox sevirlər. Biz ölçəndə məsələn deyir ki, neçədir doktor, özü də bilir internetdən məsələn baxıbdır ki, 21 olmalıdır. Amma yüksəkdir məsələn, deyir məndə göz təzyiqi var onda. Biz buynuzlu qışan qalınlığına görə bu rəqəmi düzəldirik. Yəni buynuzlu qışan qalınlığı da buna təsir edə bilər. Ona görə yəni bəlkə biz yüksək ölçmüşük, amma əslində bu o xəstə üçün yüksək deyil, normaldır. Yəni bunu da ölçüb dəyərləndiririk. Uşaqlarda biraz daha çətindir bu, çünki biz bu metodları uşaqlarda eləyə bilmirik. Sadəcə biz göz dibi müayinəsində, göz sinirindəki orada çanaqlaşma dediyimiz bir görünüm var ki, sinir olan və sinir olmayan hissənin bir-birinin nisbəti. Əgər bu nisbətdə sinir olmayan hissə artıbdırsa, biz və ya simmetrik deyil, ən çox bizi narahat edən şey, məsələn, bir gözdə deyək ki, 30%-dir, digərində 50%-dir, bu bizdə şübhə yaradır ki, bir gözdə göz təzyiqi vardır. Biz mütləq bu uşaqları anesteziya altında müayinə edirik. Çünki uşaqda göz təzyiqini ölçmək üçün aparatımız olsa belə, uşaq ağlayır. Ağladığı sırada göz təzyiqi çox yüksək çıxır. Və bu bizim üçün hər hansı bir diaqnoz qoymağa köməklik etmir. Mütləq, yəni burada ailələr bunu da qəbul etməkdə çətinlik çəkirlər, amma bizim şübhəmiz güclüdürsə, biz mütləq o uşağı yatırtmalıyıq. Yəni yatırtmaq da hafif anesteziya verilir. Anesteziya verildiyi anda biz göz təzyiqini ölçürük və buynuzlu qışasına da uşağın baxırıq. Çünki uşaqların gözünün quruluşu elədir ki, göz təzyiqi ani artdığında burada yırtılmalar yarana bilir. Biz o xüsusi hapstriya dediyimiz o yırtılmaları görə bilirik və bu da bizə diaqnozu qoymağa köməklik edir. Yəni uşaqlarda biraz diaqnostika üçün bizim əməliyyatxanada bu daha detallı müayinəni eləməyimiz mütləqdir. Doktor, müalicə prosesi necə aparılır? Biz xəstəyə diaqnoz qoyduqdan sonra, yəni bizim eləyə biləcəyimiz əslində əlimizdəki olan vəsaitlər və dünya standartları həmişə eyni olmurlar. Xəstələrimizdə yəni müalicəmiz ilkin, yəni tətbiq olunan göz damcılarıdır. Yəni damcıları da biz xəstələrin göz təzyiqinə görə, yaşına görə, görmə sahəsindəki defektlərə görə biz burada dərmanları seçirik. Dərmanların yan təsirləri ola bilir. Ona görə də məsələn xəstənin ümumi xəstəliklərindən nə var, təzyiqi mi var, astması mı var. Bunların hamısını nəzərə alaraq dərman seçimi aparılır və biz həmişə çalışırıq ki, xəstənin bir flakon dərmanı olsun. Bəzi bizim dərmanlar bir flakon içində iki fərqli maddə ola bilir. Yəni ehtiyac olursa iki maddəyə keçirik, ehtiyac yaranırsa üçə və ya dördə də keçmək olur. Amma yəni dördə keçmək bizim üçün artıq bu onu göstərir ki, xəstəni əməliyyata hazırlamaq lazımdır. Çünki xəstənin nə qədər çox damcısı olursa, bu xəstələr bizim dediklərimizə riayət etmirlər, damcılarını artıq unutmağa başlayırlar. Ona görə əgər hətta üçüncü flakon belə bir şey yaranırsa, belə bir problem yarandısa, biz bu xəstələri əməliyyat planlaşdıra bilirik. Dünya miqyasında daha çox indi tətbiq olunmağa başlayan lazer müalicələri var ki, xüsusi selektiv lazer trabekuloplastika dediyimiz belə bir müalicə var. Amma əfsuslar olsun, bizdə bu aparat yoxdur. Hətta o biraz dərmanlarla eyni qüvvəyə sahib olmağa başlayıbdır və ya yardımcı olaraq bu müalicəni tətbiq eləmək olur. Əgər ki, amma bizim şərtlərdə biz damcıdan sonra əməliyyat planlaşdırırıq. Əməliyyatlardan yenə də dünyada tətbiq olunanlardan, məsələn, minimal invaziv olan xüsusi stentlarla aparılan əməliyyatlar var ki, deyək ki, adi bir mirvari suyu əməliyyatı sırasında bu gözə balaca stent yer edilir. Amma bunu da biz bəlli bir xəstələrə tətbiq eləyə bilirik ki, çox yüksək təzyiqi olmayacaq. Təzyiq çox yüksəkdirsə, biz bunu öncə müalicə ilə azaltmağa çalışırıq və xəstəni əməliyyata alırıq. Əməliyyatlar da klassik əməliyyatlar. Trabekulektomiya dediyimiz xüsusi bir yol yaradırıq. Bu yolla göz daxili maye axsın və göz təzyiqi azalsın deyə.
Bir də əlavə xəstələrimiz var ki, bunlarda məsələn görmə kəskinliyi artıq yoxdur. Heç bir işığı belə hiss eləmirlər, amma çox ağrılı gözləri var. Bu zamanda bizim xüsusi sıxlıdiod lazerimiz var ki, bu lazerla biz xəstənin gözündəki o deyək ki, süzgəc hansı ki gözdən mayeni keçirdir. Bu süzgəcdəki yolları daha böyütmüş oluruq, açmış oluruq, onları sanki destruksiya dağıdırıq və xəstənin ağrısını azaltmış oluruq. Bu kimi lazer tətbiq oluna bilir. Bir də yəni çox daha ağır xəstələr olur ki, bəzən yəni görməsi yoxdur, gözdə artıq dəyişikliklər baş veribdir, xəstə ağrıya dözə bilmir. Təbii ki, biz bunu eləmək istəmirik, amma bəzən məcbur qala bilirik. Gözün çıxarılması kimi, yəni ən son mərhələ bəzi xəstələrdə bu da tətbiq oluna bilər ki, yəni heç bir funksiya daşımayan gözdür, amma xəstədə də heç bir müalicəyə də tabe olmur, lazerla da keçmir ağrısı. Bu kimi, yəni çox nadir olsa da bəzi xəstələrdə bunu məcbur icra etməli də ola bilərik. Doktor, uşaqlarda müalicə prosesi necə aparılır? Uşaqlarda, yəni böyüklərdən fərqli olaraq burada cərrahiyyə mütləqdir. Yəni məsələn, böyüklərdə əgər biz öncə damcı ilə müalicəni başlayırıqsa, uşaqlarda ümumiyyətlə qlaukomanın inkişafı anatomik olaraq inkişafda nəsə bir prosesdə pozulmaya nəticəsində yaranır. Və ona görə cərrahi müdaxilə mütləqdir. Amma necə olur? Bəzən uşaq anadan gəlib, zəifdir, hər hansı bir deyək ki, anadan gəldiyində həmən diaqnoz qoyulursa, biraz gözləmək məcburiyyətindəyik. O zaman damcı verə bilirik. Burada da uşaqlara hər damcını istifadə eləmək olmaz. Bəziləri uşaqların tənəffüs mərkəzinə təsir eləyə bilirlər. Yəni ancaq bəlli bir damcılar var ki, bunları tətbiq eləyə bilirik. O da əməliyyata qədər biraz təzyiqini nəzarətdə saxlamaq üçün. Sonrasında əməliyyat icra olunur. Uşaqlarda yəni bəzən bir neçə əməliyyat eləməyə ehtiyacı yarana bilər və ya əməliyyat icra edirik, deyək ki, damcının məsələn tamamilə kəsməmək və ya sonradan əlavə damcı yazmaq məcburiyyətimiz yarana bilər. Amma bunu bilməlidir xəstələr ki, uşaqlarda damcı ilə müalicə imkansızdır, mütləq 100% cərrahiyyə olacaqdır. Ümumi olaraq xəstələrin müraciəti hansı aralıqlarda gəlməlidir, kontrol müayinəsi keçməlidir? Qlaukoma diaqnozu qoyulan xəstələr mütləq, yəni həkim nəzarətində olur. İlkin biz diaqnozu qoyduğumuzda biz bunu həkim daha çox müəyyənləşdirəcək. Çünki biz damcını başlayırıq. Xəstədə bunun necə nəticə verəcəyini biz bilmirik. Yəni bəzilərində bu dərman çox salır təzyiqini, bəzilərində salmır. Ona görə biz yaxın nəzarətdə salırıq. Məsələn, bəzən bir həftə sonuna gəlin deyirik, bir ay sonuna gəlin deyirik. İlkin dönəmlərdə biraz çox daha tez-tez görürük xəstəni, amma deyək ki, xəstəmizi tam stabildir, təzyiqi normaldır. Biz bu xəstəmizin, yəni renefelesini və görmə sahəsini çəkdik. Xəstələr standart olaraq 3 ayda bir gəlməlidir. Mütləq şəkildə 3 ayda bir göz təzyiqi ölçülməlidir, göz dibi müayinəsi aparılmalıdır və renefele çəkilməlidir. Görmə sahəsi biraz xəstələrə onu eləmək çətin olur. 20 dəqiqə çəkən, düzdür, indi biraz qısaldılmağa da çalışılsa da 20 dəqiqə çəkən bir müayinədir. Yəni xəstələrə onu 6 ayda bir elətdiririk və burada progressiyaya baxırıq. Ən önəmli şey bu müayinələri elədiyimizdə xəstələrin eyni mərkəzdə müayinə olmağıdır. Niyə? Çünki aparatdan aparata, yəni məsələn, bizim xəstələr sevir fərqli həkimə gedim, fərqli xəstəxanaya gedim, fərqli cihazdan, o cihazdan da müayinədən keçim. Burada əslində eyni cihazda, hətta eyni cihazda belə progressiya orada basılmalıdır, o işarətlənməlidir ki, progressiya baxılsın. Ki biz bunu dəyərləndirə bilək. Xəstənin 3 ay öncəsi ilə indikin arasında fərq varmı? Ona görə yəni ən əvvəldən tək bir mərkəzdə bu müayinələri elətdirməlidirlər və biz əgər orada ola bilsin ki, xəstənin təzyiqi çox normaldır, amma biz görmə sahəsində progressiya görürük. Orada progressiya varsa, demək ki, bizim müalicəmiz yetərli deyil. Biz xəstənin müalicəsini dəyişdirməliyik və bu səbəbdən də xəstələrimiz mütləq 3 ayda bir kontrollarda olmalıdırlar. Doktor, hər şey zamanında gözəldir deyirlər. Ümumiyyətlə, bu diaqnoz vaxtında qoyulmağı üçün nə edilməlidir?
Yəni xəstəliyin ən başında dedik ki, simptomsuz gedən bir xəstəlikdir. Simptomsuz getdiyinə görə biz mütləq, yəni xəstələrimizin adi profilaktik göz müayinələrinin gəlməyini məsləhət görürük. Əsasən ailədə qlaukoma varsa, yəni ailədə göz təzyiqi deyərək bilirlər. Yəni bu xəstəlik varsa, mütləq və mütləq göz həkiminin nəzarətində olmalıdır, xüsusən 40 yaşdan sonra. Yəni öncəsində də, yəni 30-40 aralarında da heç olmasa 2-3 müayinədən keçməlidir, amma 40-dan sonra hər il mütləq müayinədən keçməlidirlər. Çox təşəkkür edirəm doktor. Bugün vacib olan mövzularımızdan birindən danışdıq. Sizə isə səhhətinizi qorumağı arzu edirik. Hər həftənin 1-ci, 3-cü, 4-cü günü 9:55-də bizi ARB-də izləyin. Görüşənədək. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda risk Riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49.